Türkiye'de iş gözler seferde olan Müdafiye Naziri Zakir Esenov, Türkiye'nin Milli Müdafiye Naziri Yaşar Güler'le görüşüp, söhbet zamanı iki ülkenin devlet başçılarının samimi münasibetlerinin diğer sahelerde olduğu kimi, hərbi əməkdaşlıq sayesinde de müsbət təsir ettiği xüsusi vurgulanıb. Karşılıklı inam, etimad ve desteğe esaslanan əməkdaşlığın bundan sonra da uğurlu inkişaf yetiriləcəyinə eminliği ifade olub. Görüşdə hərbi, hərbi texniki, hərbi təhsil ve diğer sahelerde əməkdaşlığın inkişaf perspektifleri müzakirə edilib, həmçinin bu istiqamette görülən işlerin daha da genişlendirilmesinin vacibliği bildirilir.